Bugün mən, belə demək olarsa, Azərbaycanın alternativ hökumətinin dəhlizindəyəm. Elektron hökumətin inkişafı mərkəzi. Ödüm müəllim, biraz şişirtmədim ki. Xoş gəlmişsiniz Elektron hökumətin inkişafı mərkəzinə. Qeyd etdiyiniz kimi, bura Azərbaycan dövlətinin müasir elektron hökumət quruculuğunun həyata keçirildiyi yerdir, ofisdir. Bir bundan qabaq 2018-ci il mart ayında cənab prezident fərman imzaladı. Bir sıra tapşırıqlar verildi. O tapşırıqların əsas məğzi Azərbaycanda elektron hökumət quruculuğunu inkişafını sürətləndirmək, təkmilləşdirmək, elektron hökumətin deməli idarə edilməsi, əlaqələndirilməsi funksiyalarını yerinə yetirmək və bütün bu vəzifələr Azərbaycan Respublikasının vətəndaşlara xidmət və innovasiyalar üzrə Dövlət Agentliyinə tapşırıldı. Və biz də qısa müddətdə tapşırığı uyğun olaraq aidiyyatı qurumlarla birlikdə artıq əməli fəaliyyətə başladıq. Gördüyünüz bu bina cənab prezidentin dəstəyi ilə təmir olundu və Azərbaycanın ixtisaslı, peşəkar, informasiya texnologiyası mütəxəssisləri burada işləyir və qarşıya qoyan tapşırıqları icra edir. Bu mərkəzin əsas funksiyası rəqəmsal dövlətin, rəqəmsal hökumətin qurulmasıdır. Nədir rəqəmsal hökumət? Bilirsiniz, bütün dövlət siyasətinin mərkəzində Azərbaycanın vətəndaşı dayanır. Bu, cənab prezidentin siyasət platformasının əsas sütunudur, xəttidir. Və asan xidmət özü də vətəndaş mərkəzli, vətəndaş yönümlü bir inqilabi təsisatdır. Ki, orada dövlət orqanları vətəndaşlarımıza bir pəncərədən, yəni bir mərkəzdən xidmət göstərirlər. Növbəti mərhələ isə artıq elektron hökumətdir, rəqəmsal hökumətdir. Hansı ki, vətəndaşlarımız ümumiyyətlə ofisini, iş yerini, olduğu məkanı tərk etmədən dövlətlə birbaşa təmasa girə bilsin, dövlətdən lazım olan sənədlərini, informasiyasını ala bilsin və lazım olan informasiyasını dövlətə ötürə bilsin. Bir növ dövlətlə vətəndaş arasında heç bir fiziki təmas olmadan operativ əlaqə sisteminin yaradılmasıdır. Və bu istiqamətdə asan xidmət olaraq biz fəaliyyətə başladıq. Bu gördüyünüz bina noyabr ayında cənab prezidentin və hörmətli Mehriban xanımın iştirakı ilə açılışı oldu. Qeyd etdim ki, mart ayında fərman verildi, noyabr ayında artıq burada mərkəz fəaliyyətə başladı. Amma təbii ki, biz boş dayanmadıq. Artıq elektron hökumət mövcud informasiya sistemini təkmilləşdirilməsi ilə məşğul olduq. Ki, bu yaxınlarda, bir az sonra daha geniş bu barədə danışacağıq, yeni bir elektron hökumət konsepti ortaya qoyulubdur, hansı ki, vətəndaşlarımızın istifadəsinə veriləcəkdir. Burada bu bina ilə getdiyi tanış etmək istəyirəm. Burada maksimum çalışılıb ki, əməkdaşlarımızın iş şəraiti, eyni zamanda iş vaxtı istirahat hüquqları təmin olunsun. Və onu da deməliyəm ki, bu IT sahəsində mütəxəssislər, onların bir özünə məxsusluğu olur. Çünki yaradıcı insanlardır və biz maksimum çalışmışıq burada elə bir şərait, elə bir mühit yaransın ki, mən sizə deyim ki, bugün IT sahəsində, innovasiya sahəsində qlobal şirkətlər var ki, onların ofislərindən heç də geri qalmır bu ofis. Və bütün məqsədimiz də, amalımız da işçilərimiz üçün yaxşı şərait yaradılsın ki, qarşıya qoyulan bizim qarşıya qoyulan vəzifələrimizi icra edək vaxtında və təkmilləşdirilmiş qaydada. Bu maraqlı simbol barədə istəyirəm danışaq. Nəyə əhatə edir bu? Nəyi göstərir bax bu? Bu lampa, bu işıq deməkdir. Zəka, ideya deməkdir. Və burada bizim əsas, belə deyək, devizimiz innovasiya sonsuzdur. Biz birlikdə güclüyük, ideyanı paylaş. Bu sözlər əslində bizim bu konseptdə olan münasibətimizi göstərir. Bizim gələcək fəaliyyətimizin prinsiplərini əslində göstərir ki, xırda bir formada divarda bəşit olunub ki, əməkdaşlarımız hər dəfə buradan keçdikdə dövlətə xidmət etdiklərini, nə üçün xidmət etdiklərini, hara gedəcəyimizi görsünlər, göz qabağında olsun. O ki, qaldı sizin dediyiniz asan xidmət, bugün elektron hökumət, Münşəhəm mələm. Bu, birdən-birə spontan baş verən bir proses deyil. Dövlət başçısının məqsəd yönlü şəkildə apardığı bir islahatdır, işdir. Bu, dövlət xidmətləri sahəsində həqiqətən dünya miqyasında yəni nümunəvi bir modeldir. Hansı ki, bu proses hələ də davam edir. Asan xidmətlə başladı, indi elektron hökumətlə, digital governmentlə davam edəcək. Bu IT sahəsində işləyənlərdə belə bir söz var, termin var.
ifadə var daha doğrusu, ingiliscəsində daha yaxşı səslənir. Automate means you will get more mess. Yəni, qarışıqlığı avtomatlaşdırırsanız, daha böyük qarışıqlıq əldə edəcəksiniz. Və yaxud da avtomatlaşdırılmış qarışıqlıq, həzməzlik əldə edəcəksiniz. Yəni, bu proses elə qurulub ki, ilk növbədə qarışıqlıq aradan qaldırılıb. İlk növbədə intizamlı, şəffaf, operativ xidmətlərə mani törədən hallar aradan qaldırılıb. Belə demək olar, sistemləşdirilmiş saxman. Saxman. Bunun üçün birinci qarışıqlıq aradan qaldırılmalıdır ki, sonra avtomatlaşdırma prosesi geçsin. Və bu gördüyünüz 2012-ci ilə Cənab Prezident Asan xidməti təsis etdi. Bu, əslində, bu sahədə vətəndaşlarımız üçün yarana biləcək problemlər, yaranmış problemləri və gələcək riskləri aradan qaldırdı. Amma bununla da Azərbaycan dövlətə dayanmır. Və bugün Cənab Prezidentin fərmanları söndürdü, xüsusilə də innovasiya sahəsində. Onu göstərir ki, innovativ inkişaf, innovasiya sahəsində, müasir IT sahəsində inkişaf Azərbaycan dövlətinin prioritet sahələrindən biridir. Azərbaycan dərk edir dünyada gedən prosesi, trendi və vaxtında da buna reaksiya verir. Bugün biz fəxrlə deməliyik ki, bu sahədə Azərbaycan heç də geridə qalmış deyil. Əksinə, özünün yeni modelləri ilə, yeni yanaşmaları ilə digər dövlətlər üçün də hətta deyərdim ki, belə deyək, bugün bizim üçün təbliğ olunan, inkişaf etmiş müəyyən dövlətlər var ki, onların yaşam tərzi filanı müxtəlif olunan bizə təbliğ olunur. Heç onlar şəxsən asan xidmət konsepti ilə tanış olanda, indi biz bəhs edəcəm MyGov konsepti var ki, bununla da xarici ekspertlər tanış olurlar və hər biri həqiqətən də fərqli bir yanaşmanın tətbiq olunduğunu şahid olurlar, etiraf edirlər. Hətta çalışmışıq maksimum infrastrukturundan faydalı istifadə edək. İşçimiz hətta burada əyləşib işini görə bilir, jurnalını oxuya bilir, rahat laptopu dizin üstündə verilmiş tapışıqı icraya bilir. Belə deyək, deyək. Və şəhəri seyredir. Qərbdə adət etdiyimiz mənzərə. Mənzərlər. Bizim indi yaxınlaşdığımız ikinci mərtəbə deməli. Burada elektron hökumət mərkəzidir, elektron hökumət inkişafı mərkəzi. Yenə ayrı-ayrı ofislərdir, hansı ki, hər birində Azərbaycan üçün, Azərbaycan vətəndaşları üçün faydalı olan layihələr işlənir. Burada asan ödəniş sistemi, ki, bütün dövlətin ödənişlərinin elektron qayda ödənilməsini təmin edən bir sistemdir, işlənir. Asan viza sistemi burada da hansı ki, ölkəyə gələn əcnəblərə elektron vizalar verilir, artıq 2 ilə yaxın müddətdir, 1 milyonlar artıq viza verilibdir, kifayət qədər sadiləşdirilmiş operativ bir sistemdir. Burada asan finans sistemi işlənir, hazırlanır, dəstəklənir. Bu sırf banklar üçün, özəl sektor üçün bir xidmətdir, hansı ki, vətəndaşlarımızdan əlavə sənəd tələb olunmur bu sistem vasitəsilə. Vətəndaşın bir müraciəti və bank vətəndaş barədə hansı məlumatlar istəyirsə, bu sistem vasitəsilə ala bilir. Yəni, vətəndaşdan əlavə sənədin tələb edilməsinə ehtiyac qalmır. Bu sistemdir və lisensiyalar portalı, hansı ki, İqtisadi Nazirliyə bircə bunu işləmişik və bu portal vasitəsilə sahibkarlar lisensiya tələb olunan fəaliyyətlə məşğul olmaq istəyirlərsə, elektron qaydada lisensiya ala bilir. Və bu kimi bir sıra bizim böyük layihələrimiz, proyektlərimiz var ki, bu gördüyünüz məkanda, gördüyünüz şöbələr, departamentlər tərəfindən icra olunur və ona texniki dəstək göstərilir. Ülvi müəllim, indi bizim yerləşdiyimiz məkan hər halda Azərbaycan orta təfəkkürü üçün kifayət qədər yeni bir anlayışdır da. Elektron hökumətin inkişaf mərkəzi. Elektron hökumətin inkişaf mərkəzindən qabaq elektron hökumətdən gedirdi söhbət, mənim yadımdadır. Biz elektron hökumət mərkəzinin, elektron hökumət anlayışının bütün göstəricilərini artıq hazır olduq mu ki, indi inkişafı da belə asan qəbul edəcək? Elektron hökumətin qurulması, ümumiyyətlə bu sistemin yaradılması 2011-ci ilə Cənabimizin fərmanı ilə deməli, bu tapşırıq qoyuldu və elektron hökumət sistemi yaradıldı. Amma hər bir layihələrdə, hər bir tədbirlərdə olduğu kimi bu sahədə, xüsusilə bu sahə, innovasiya sahəsi, bunlar daim inkişaf, daim təkmilləşmə tələb edir. Və həqiqətən də Azərbaycanda qısa müddətdə bu sistem quruldu və vətəndaşlara müəyyən xidmətlər göstərməyə başlandı. İndi isə bir yeni bir dövrdür, hansı ki biz bunu təkmilləşdirməliyik, biz bunu inkişaf etdirməliyik. Hal-hazırda elektron hökumətdən 1 milyona yaxın vətəndaş istifadə edibdir. Amma yeni konseptlə biz artıq
internetdən internetə çıxış imkanı olan və internetdən istifadə etmək qabiliyyəti olan bütün vətəndaşlarımız üçün daha əl çatan, daha rahat platforma yaradırıb istifadə verəcəyik. Hansı ki, mən həqiqətən də indi sizə təqdim edəcəyik. Bir sıra problemləri, bir sıra deməli sualları ortadan qaldırılmış olacaq. Əvvəl asan xidmət yarandı. Sonra asan xidmətlər yarandı. Sonra asan xidmət mərkəzi yarandı. Sonra asan xidmət mərkəzləri yarandı. Və sonra elektron hökumətin inkişaf mərkəzi yarandı. Mən tutuşdurmaq istəyirəm sadəcə təsəvvürlərimizi. Elektron hökumət konkret olaraq o strukturlara rəhbəri bilmək niyyəti ilə yarandı. Elektron hökumət asan xidmət modelinin elektron mühitə implementasiya edilmiş bir modeldir. Yəni elektron asan xidmət modelinin elektron qaydada həyata keçirilməsi elektron hökumət deməkdir. Nədir? Bu gün asan xidmətdə 12 dövlət orqanı 300-dən yuxarı xidmət göstərir. Konsept nədən ibarətdir? Dövlət orqanları öz xidmətlərini vətəndaşa göstərir. Asan xidmətin fəaliyyəti ümumi bu xidmətlərə nəzarət və qiymətləndirmə aparmaq, vətəndaşları qəbul etmək və burada o prinsiplərimiz var, hansı ki, şəffaflıqdır, operativlikdir, nəzakətli davranışdır, bunların təmin olunmasına nəzarət etməkdir. Eyni qaydada elektron hökumət bu vahid bir platformadır, bir portaldır, hansı ki, dövlət orqanlarının informasiya sistemləri həmin bu elektron hökumətə inteqrasiya olunur. Yəni, dövlət orqanları öz elektron xidmətlərini vahid portaldan, fiziki olaraq asan xidmət mərkəzindən, elektron olaraq, virtual olaraq elektron hökumət portalında vətəndaşlara xidmət göstərəcək. Portalın özü isə yenə də bu sistemlərin işlək vəziyyətdə olması, deməli, dayanıqlı olması, aktuallığının saxlanması, sistemlər istifadə olunmaq. Söhbət MyGov portalından gəlir. İndi biz ora düşürük və siz bizə təqdim edəcəksiniz o portalın imkanlarını, bütün yeni konsepti. Hansı ki, üzümüzə gələn ayda biz artıq vətəndaşlarımızın istifadəsinə bilirik. Aha, hesab eləyək ki, biz tamaşaçılarımızı və vətəndaşlarımızı onları gözləyən xoş sürprizə indi hazırlayırıq. İlk xəbərimizdə sizin başladığınızda... Təşəkkür edirəm, çox sağ olun. Etimadınıza görə təşəkkür edirəm. Asan özü bir innovasiyadır, Asan özü yenilikdir və Asanın vəzifəsidir ki, innovasiyaları genişləndirsin, yenilikləri aktuallığını saxlasın, daim yenilikləri etsin. Çünki bu Cənab Prezidentin tapşırığıdır. Bizim əsas məqsədimiz, qayəmiz, amalımız vətəndaşların rifahına müsbət töhfə verir. Bizim də vəzifəmiz bu hissədə təbii ki, onlar üçün daha əl çatan, şəffaf, operativ xidmətləri təmin etməkdən ibarətdir. Şəxsi kabinet əsaslı MyGov portalını istifadə verməyə hazırlaşırsınız. Konseptin adı MyGov-dur. Adından bildik ki, mənim hökumətim. İlk növbədə hər bir vətəndaş bu sistemdə istifadə etdiyini bilməlidir ki, onun hökuməti ona yaxındır. Yəni, dövlət 24 saat ərzində vətəndaşın yanındadır. Vətəndaşın sualını cavablandıra bilir, vətəndaş üçün yaranan problemi həll edə bilmək qabiliyyətindədir. Vətəndaşlarda bu əminlik formalaşmalıdır. Bu bizim ümumi layihələrimizdir, hansı ki, bu bir il ərzində biz bunları reallaşdırmışıq, artıq bəziləri real istifadədədir. MyGov hansı ki, gələn aydan istifadəyə veriləcək. Asan finans barədə danışdım, bu barədə artıq banklar, sığorta şirkətləri bundan istifadə edir. Yəni, siz kredit almaq istəyirsinizsə, banka müraciət edirsiniz, sizin şəxsiyyət sənədləriniz, iş yerini arayışınız, yaşayış yerini arayışınız, bu sənədlər sizdən tələb olunmur. Banklar bu sistem vasitəsilə dövlət orqanlarının sistemlərindən, yəni elektron hökumətdən götürürlər və sizə krediti ayırıb-ayırmayacaqlar barədə qərar verirlər. Asan viza sistemi artıq bilirik, əcnəblər üçün viza verir. Asan Pay bildirdi, tikintiyə icazə sistemi keçən ilin dekabrında Cənab Prezidentin tapşırığı oldu. Bir qrup tikintilər var ki, onlara icazə verilməsi elektron qaydada həyata keçirilməlidir, belə bir tapışırıq və biz bu sistemi şəhər salma və arxitektura komitəsi ilə birgə deməli, yaratdıq. Əsas, yəni belə deyək, sifarişçi şəhər salma komitəsi idi, amma sistemin bütün deməli, yaradılmasını biz həyata keçirdik. Bu sistem vasitəsilə tikinti icazə almaq istəyən şəxslər elektron qaydada aidiyyatı quruma müraciət edirlər və tikintiyə icazə ala bilirlər. Satın alma, bu da Cənab Prezidentin tapşırığı ilə elektron satın alma sisteminin yaradılması tapşırığı verilib. Bu yaxınlarda da onun əsasnaməsi də təsdiq olundu. Artıq dövlət orqanları satın alma tenderlərini elektron qaydada həyata keçirəcəklər və şirkətlər də tender təkliflərini elektron qaydada təqdim edəcəklər.
Bu da növbəti şəffaflığın biznes mühitində o bərabərliyi təmin edəcəkdir ki, müəyyən neqativ hallar da bu sistem vasitəsilə tamamilə aradan qaldırıla biləcəkdir. Digər elektron lisenziya, dediyim kimi lisenziyalar, elektron lisenziyalar verilir və digərləri barədə də daha detallı danışacaq. Elektron hökumət informasiya sistemi, qeyd etdiyim kimi, bu əsas hal-hazırda 3 alt sistemdən ibarətdir. Vahid kommunal informasiya sistemi, vahid aqrar informasiya sistemi və vahid sosial informasiya sistemi. Bu o sistemlərdir ki, hansı ki dövlət orqanları öz sistemlərinə inteqrasiya olunurlar. Baxın, Səhiyyə Nazirliyi, Təhsil Nazirliyi, Əmək Nazirliyi, deməli, Qaçqın və Məcbur Köçürmələr İş üzrə Dövlət Komitəsi və bu dövlət orqanlarında formalaşan deməli, informasiyalar, məlumatlar bir-biri ilə inteqrasiya oluna bilir. Bir məlumat mübadiləsi aparılır elektron hökumət sistemi vasitəsilə. Bu dövlətə nə verir? Bu dövlətə dəqiq, vahid, uçot və statistika çıxartma imkanı verir. Yəni, uçot sistemi yaradır. Bugün bəzən hətta olurdu ki, bəzi dövlət orqanlarının eyni məsələyə dair statistikası tam fərqli ola bilirdi. Bu da müəyyən suallar yarada bilir. Yəni, hər hansı bir iş görmək istəyirsə, islahat aparılırsa, o yöndə bizdə hansı proseslər baş verir? Konkret olaraq, bugün bilirsiniz, sosial sahədə Cənab Prezidentin çox ciddi fərmanları verildi. Neçə yüz minlərlə insanı əhatə edən böyük bir deməli, fərmanlardır, hansı ki, sosial təminata, sosial qayğı olanlara əlavə dəstək göstərilməsi, bu gedişmiş kreditlərlə bağlı kompensasiya verilməsi məsələləri. Bunlar üçün dövlət orqanlarının əlində dəqiq uçot olmalı, statistik olmalıdır ki, bu fərman dəqiqliklə icra olunsun və vətəndaşa çata bilsin. Bu informasiya elektron qaydada qurumlar arasında inteqrasiyası hər bir quruma dəqiq işləməyə imkan verir. Eyni zamanda da vətəndaşa xidmət etməyə.